Sənin nəinki nasosunu da. Səni dünyanın çox yerdə tanıyırmışlar, qardaş. Çoxu var ki, NZS-dən o tərəfə, belə deyək də, CSN-dən o tərəfə deyək də, elə deyək. Elə deyirlər də, CSN-dən o tərəfə. CDK-dan o izə. O tərəfə, hə, tanımırlar, amma səni çox yerdə tanıyırlar. İnanmırsan? Yoxsa inanırsan? İnanıram. Nə qədər təvəzzökarsan. Baxaq, görək səni kimlər tanıyır, qardaş. Baxaq. Mən bu rifət nasosundan o qədər xoşum gəlir ki... Ay başva dönüm, qaş deyirsən bunda, göz deyirsən bunda, burun deyirsən bunda, qarın da deyirsən o da bunda. Nəysə, çox uzatmayayım, o səsinin xırıltısına qurban olaram. Bu arada Rufika sevgimdən bir dənə şeir yazmışam. Pişiyin mırıltısı, suyun şırıltısı, qapının cırıltısı, rüfətin xırıltısı. Günlən bir günü Ağamirzə mənə zəng vurdu. Dedi ki, nasosunu da alababat bir meyxana deyən var. Evin satıb əlində bir az pul var, efrə çıxmaq istəyir. Necə eləyək? Mən də girib YouTube-a baxdım ki, bu adam ancaq YouTube-a işləyir. Abratını Ağamirzəyə yığıb dedim ki, mənimlə məzələnirsən, Ağamirzə də mənə qayıdıb deyəsən ki, əgər bir insan səninlə məzələnirsə, deməli o səninlə məzələnir. Bu söhbətin üstündən 5 il keçib, hələ də qananməmişəm ki, Ağamirzə mənə demək istəyirdi. O rüfət var, o rüfət. Dayı bezdirib məni. Uşu o həddə çatmışam ki, sosial şəbəkələrdə fake profillər açıram. Harada şəkilimi görür, başlayır komentə. Ay, belə gözəlsən, ay, belə qəşəngsən. Gözlərin ceyran gözünə oxşuyur. Aşiqinəm, ay, rüfət, əl çək də məndən. Sən cənnətə düşsən, mən cəhənnəmə könüllü gedərəm. Yenə də Ağamirzə olsa, deyərəm, hə. Onun elə o kəlamları nəyə desən dəyər. Qardaş, Röya mən nə deyim? Götürüb mənim nömrəmi verib Rüfətə. Yenə Roza zad olsa, deyərəm dərd yarı. Rozaya mənim maşınım da özüm də qurban olaram. Yoxsa götürüb nömrəmi verib Rüfətə, bu da hər dəfə toydan çıxanda mənə zəng edir ki, gəl mənə götür apar nasosnaya. Mən hər gün Bakıdan basa-basa durub nasosnaya aparım, bunu. Ücret maşında maşınlıq qalmayıb. Maşının karobkası bir gün saray yolunda dağılacaq. Dünən də taksimetr 6 manat 50 qəpik yazıb. Mənim üçün düz 6 manat 50 qəpik meyxana deyib. Sən demə, bu adam avtobusa minəndə 30 qəpik meyxana deyib düşürmüş. Dönər alanda 1 manat 70 qəpik meyxana deyib dönər alıb yeyirmiş. Deyirəm, nə var belə yaşamağa? Aktoru tanıdınız? Taksi şoför, taksist. Ha, bilirsən, taksi. Əczar. O birinci var, Mary Monroe idi birinci, hə? O idi. Aha. Tanıyırsan, ha, hamısını. Nömrəsi var qardaşında. Ha? Yığa bilərsən? Kimi? Onu. Armucat yığın. Ölüb, o. Kim ölüb? Merlin. O sənin üçün ölüb, biz üçün sağdır. Bizim ulduzlardan kimlə münasibətin var? Kimlə münasibətin? Aha, yəni, xoş bir isti münasibət, salam, əleykmə, salam. Mən Messi kimiyəm, Lüboy Polo'da oynayıram. Hamı ilə münasibətim. Amma tez-tez qapıya vuramırsan, dirəyə vurursan. Qolu. O da sayılır da. Xeyr. Dirəyə də ev girirdi içəri. Hə, o da hərdən olur da o. Hərdən.